Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Ermənistan Təhlükəsizlik Şurasının katibi Armin Grigoryan jurnalistlere açıklamasında bildirib ki, Ermənistan delimitasiya ve demarkasiya prosesini hazırdır. Yeni Sabah az haber verir ki, bu barədə Ermənistan mətbuatı məlumat verib. Hazırda heç bir iş aparılmır, Azərbaycanın reaksiyasını gözləyirik. Karşı tərəfin reaksiyası sərhəddəki mövcud böhranı tez bir zamanda aradan qaldırmaq üçün delimitasiya ve demarkasiya işlerine tez başlamaq üçün fürsət yaradacaq deyə Ermənistan Təhlükəsizlik Şurasının katibi söylüyor.